Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinə Daşkəsən rayon bölməsi tərəfindən hərbi xidmətdən tərxis olunan gənclərlə görüş keçirilib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gülçiçək dəstələri qoyublar. Çıxış eləyənlər ordu quruculuğunda görülən işlərdən danışıblar. Azərbaycan ordusunun güclü maddi texniki bazaya, şəxsiyyətin yüksək döyüş və mənəvi psixoloji hazırlığa malik olduğu vurğulanıb. Hazırda xalqla ordunun birliyi möhkəmdir. Natiqlər vətən qarşısında öz borcunu şərəflə yerinə yetirən gəncləri təbrik edərək, onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıblar. Çıxışlarda dövlət gənclər siyasətinin uğurlu icrasından danışaraq, bu proqram çərçivəsində gənclərin məşğulluğunun təmin edilməsinin dövlətin əsas prioritet sahələrindən biri olduğu diqqətə çatdırılıb. Hərbi xidmətdən tərxis olunmuş gənclər çıxış edərək orduda əskərlərə göstərilən diqqət və qayğıdan danışıblar. Onlar hər an Ali Baş Komandanın əmri ilə düşmənə layiqli müqavimət göstərməyə hazır olduqlarını qeyd ediblər. Tədbirdə həqiqi hərbi xidmət müddətini başa vuran gənclərə hərbi bilet və xatirə hədiyyələri təqdim olunub. Məktəblilərin hazırladığı bədii isə iştirakçılarda vətənpərvərlik ruhunu bir qədər də yüksəldir.